Bəndə deyir, la havlə və la quvvətə illa billahil aliyyil azim. Allahdan başqa heç kəsdə qüdrət və qüvvət yoxdur. Bəndə bunu deyəndə Allahdan nida gəlir, mənim mələklərim, verin hacətlərini. Bəziləri zikirlər verir, deyir, mən filan dərdlərim var. Arifin yanına gedir, zikir verir. Deyir, get bunu denən halım düzələcək. Zikir nədir? Allahı vəsf eləyir. Dua eləmir. Bax, belə bir hədis var. Deyir ki, bəndə deyir, la havlə və la quvvətə illa billahil aliyyil azim. Allahdan başqa heç kəsdə qüdrət və qüvvət yoxdur. Bəndə bunu deyəndə Allahdan nida gəlir, mənim mələklərim, verin hacətlərini. Deyirlər, ilahi, bu dua eləmədi. İlahi, bu tövbə də eləmədi. Bu nəsə eləmədi, nəyin əvəzidir? Deyir ki, heç nə. Heç nə. Etiraf elədi ki, qüdrət mənim əlimdədir. Mən bəyər nəsə başqa şey istəyirəm. Etiraf elədi ki, qüdrət mənim əlimdədir. Bizdən nə tələb olunur? Etiraf elə, ilahi, sən qüdrətlisən. Əməlimdən istəmirəm, qüdrətimdən istəyirəm. Deyir, açın qapıları, verin ona. İnanın, bax, bu qədər asandır. Və bu qədər sizə hörmətsizlik olar deyə söz demirəm. Biz nəyi? Biz nəyi? Onu hər özü ad tapsın, qoysun. Xüsusi göstəriş istəyir, gedir. Ariflərdən biri adını çəkmirəm. Çox üstün fəzilətli ariflərdən biridir. Deyir, getdim qəribə elmlər öyrənməyə, qəribə nə xüsusi elmlər. Deyir, dedi ki, ondan üstününü öyrədim sənə. Hamısının həmən bu şeyi mən özüm əməl edirəm deyə bunu lap cürətlə sizə deyə bilərəm. Vay gündən biz də bir şey əməl eləyək axı. Basıb cəmaatın gözünü çıxarda bilirik. Bunu da mən eləyirəm hər gün namazdan sonra. Bu zikri öyrətdi. 3 dəfə ixlas, 3 dənə salavat. Və mən yəttəqillah yəc'al ləhu məxrəcə və yərzuqhu min xeytu la yəhtasib. Və mən yətəvəkkəl alallah fəhuvə hasbuh. İnnəllaha bəliğu əmrih. Qəd cəalallah likulli şeyin qədra. Bu ayələri. Əməlin qaydasını indi bunu deməklə bilməyəcəksiniz. Kim istəsə mənə yaxınlaşmasın. Kim istəsə yaxınlaşsın, burada qardaşlar deyərlər onu yazılı şəkildə səhifəyə də yaza bilərlər, onu cavabını verərlər. O arif deyir ki, həyatda nə əldə elədim, bu zikrin hesabını əldə elədim. Bu zikr nədir? Neçə istəmir. Deyir, və mən yəttəqillah yəc'al ləhu məxrəcə. Kim təqvalı olsa, Allahdan çəkinsə, Allah ona çıxış yolu göstərər. Sadəcə danışır. Və yarzuqhu min haysu la yəhtasib. Bir var deyəm, ilahi mənə ruzu ver, bir var deyəm, ilahi sən ruzu verənsən. Deyir, ruzu verin ona. Mənim adımı yad elədi. Deməli, məndən intizarı var. Ona görə ariflərin duası vəsfdir daha çox. Ədəbli duasına baxın Həzrəti Əyyubun. Bunu keçən dəfələrdə demişəm. Hər şey əlindən çıxdı, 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 çıxdı. İmtahanlardan çıxdı. Dil yarası pis şeydir də, cəmaat başladı ki, Əyyub nə günah eləyib ki, bu qədər bəla gəlib başına. O gün bir yerdə bir üzr istəyirəm, başqa ad tapa bilmirəm, bir namərdin bir İmam Hüseyin haqqında bunu yazmışdı. Demişdi, bu Hüseyin nə qədər, nəuzubillah, nəuzubillah, pis adamdır ki, başına bu işlər gəlib. Görün, bu nə qədər qafil insandır. Deyir, gəldi o məqamda, dedi ki, cəmaat başladı danışmağa ki, bu Əyyub nə günah eləmişdi. Deyir, onda biraz ürəyi sındı. Ürəyi sındı, övladları getmişdi, hər şey getmişdi, sağlamlığı da Allahın imtihanı. Duasına baxın, Quran gətirir. Ölürəm bu dua üçün, Həzrəti Əyyubun duasıdır. İnni məssəniyəz-zur və əntə ərhəmür rahimin. İlahi, mənə çətinlik üz verib, sən də rəhimlilərin rəhimlisisən. Demir, mənə şəfa ver, demir, sərvətimi qaytar, demir, heç nə demir. Deyir, mənə halımı görürsən, sən də rəhimlilərin rəhimlisisən. Allah bax bunu istəyir. Allah bunu istəyir ki, ona diqqət eləyək. Onda olan gözəlliklərə baxaq və ləzzət alaq. Onda olan gözəlliklərə baxaq, ləzzət alaq. İlahi əntə təkunu kəma uhib. Əlinin əzəmətinə bax. Deyir, İlahi, sən mənim sevdiyim Allahsan. Sən mənim istədiyim Allahsan. Elə ürəyimə yatan Allahsan, ürəyimə yatırsan. Mənim arzuladığım Allah sənsən. Fəc'alni kəmə tuhib. Elə ki, mən də sənin sevdiyin bəndən olum. Elə qəlizləşdiririk yollarımızı, elə çətinləşdiririk, bədbinləşirik. Yollar asandır, yolunu tapmaq lazımdır. Yolunu tapmaq lazımdır. İlahi kəfa bihi fəxrən ən təkунə li rəbba. Dualara baxın, ləzzət üçün oxuyuram, inanın bunları. Münacatlara baxın, Əlinin münacatıdır. İlahi kəfə bi fəxrən ən təkунə li rəbba. Deyir, mənə bu fəxr bəsdir ki, sənin kimi Rəbbim var. Sən mənim Allahımsan, bəsimdir. Ən zəngini mənəm, ən varlısı mənəm. Və kəfa bi izzən ən əkunə ləkə abda. Mənim üçün bu izzət kifayətdir ki, mən sənə bəndəyəm. Sənin bəndənəm. Bu keyf aləmidir. Bu keyf aləmidir. Burada soruşmurlar ki, nə gətirmisən? Əmə, dedim, o Salmana yazdı. Dedi, soruşsalar, Həzrət Əli kəfəninə yazdı Salmanın. Soruşsalar, nə gətirmisən? Denən ki, kərim şəxsə qonaq gəlmişəm. O soruşmur, nə gətirmisən? O soruşmur, valla nə gətirmisən? Salman da olsun soruşmur. Soruşmur, nə gətirmisən? Soruşur ki, hansı ümidlə gəlmisən? Mənə baxışın necədir? Mənə baxışın necədir? Məndən gözləntin nədir? Belə insan, sözümü bitirirəm, müjdə olsun sizə, sözümü bitirirəm. Belə insan heç vaxt heç nədən narahat olmur. Dost mənə diqqət elədi, yoldaş mənlə belə davrandı. Allah görmüsünüz, böyük adamların yanında onların qədrini bilməyən adamlar qərar verir. Böyük adamların yanında olur belə adamlar. Onun tohidini yoxlayır. Allaha nə qədər bağlıdır onu yoxlayır. Böyük adamların hamısının ətrafında olur belə adamlar. Dönük adamlar olur, qədrini bilməyən adamlar olur. Görsün bunları nə qədər sarsıdır. Bəzisinin ailəsində olur. O Arif deyir, həmişə nəsihət eləyərdi ki, qadınlarınıza dəyər verin, onun qədrini bilin. Tələbələr dedi ki, yəqin ki, bunun ağzı isti yerdədir, Bakılılar demişkən. Ağzı isti yerdədir, bu elə bilir ki, keyfdədir cəmaat, qadınlarınıza dəyər verin. Deyir, bir gün gedək bunun evinə görək, yəqin ki, bunun necə salih bir xanımı var. Deyir, xəbərsiz gəldilər, qapını döydülər, qapını açdı, salam, dedilər, aleyküm qonaq gəlmişik. Dedi, valla mən yəni, çağırmamışdım sizi də, deməmişdim gələsiz. Amma da gəlmişsiniz də, buyurun içəri. Buyurun içəri, deyir, girdi içəri, oturduq. Elə bizim gözümüzün qabağında bu Arif ki, hamı başını dolanır küçədə, bazarda. Hamı əllərindən öpür. Bunun həyat yoldaşı gəldi bizim yanımızda, da nələr eləmədi. Deyir, dedi ki, bağışlayın ağa, deyəsən bir vaxt gəlmişik. Əsəbi vaxtı, yox, mənim elə günüm belə keçir. Təbəssümlə, elə mənim adi halımdır. Deyirdim, yəni ki, ona görə deyirdim ki, bəlkə keçməyəsiniz içəri, bu mənzərələri görməyəsiniz. Evinin içində birini qərar verib ki, bütün aləm onun başına dolanır, evdə, o da keyf eləyir, bununla da keyf eləyən adamlar var. Allah görsün nə qədər Allaha bağlısan, yox. Yalan deyərəm. Bu keyfi yalan deyərəm. Bir dənə hədis deyim, daha siz sözdə bunu da deyim, sözümü tamamlayayım. İmam Sadiq əleyhissalam buyurur ki, Ləzzətu ma fin nida əzalət tə'əbəl ibadə. Buyurur ki, azanda olan ləzzət, hədisi axıracan oxumadım, orucludur deyə hədis düz olsun, sonacan oxumadım. Deyir, azanda olan ləzzət ibadətin yorğunluğunu aradan aparır. Biz axı neçə ildir qılıruq, belə olmur. Belə olmuruq çünki yanaşmamızı düzəltməmişik. Yanaşmamız düz deyil. Ondan sonra azanın sözlərini şərh eləyir. İki cümlə deyib bitirirəm, narahat olmayın. Buyurur ki, əmma qavluhu hayyə aləl fəlah. Deyir, o söz ki, deyirsən, azanda hayyə aləl fəlah, yəni tələsin nicat tapmağa, qurtulmağa. Görün mənim sözümə necə dəlildir bax bu. Yəni hayya ilə surur la huzna ma'ahu. Yəni elə bir sevincə tərəf tələsin ki, namaz bax budur ki, onun yanında hüzün yoxdur. Hüznə yox. Sevincdir amma hüznə qapısı yoxdur. Qəm yoxdur yanında. Yəni bəhcətin la inqita'a laha, elə bir şadlığa, həyəcana tələsin, namazdan danışır. Elə bir həyəcana tələsin ki, inqita bilirsin nədir? O işıq görsən kəsilsə, deyirlər qət oldu. İnqita budur, kəsilmə. Deyir bu elə bir sevincdir ki, inqita yoxdur, kəsilməsi yoxdur. Hey axır gəlir. Hey axır gəlir. Yəni accilu ilə sururi dunya vəl uqba, namaza çağırışı deyir. Siz Allah görün mən 11 gündür danışdığımı necə Əli əleyhissalam bəyan edir. Deyir ki, yəni tələsün, tələsün dünya və axirət sevincinə. Təkcə axirət yox ha, dünya və axirət sevincinə. Peyğəmbərin duasıdır. Allahümmə ec'alna mütələzzizinə bizikrik. İlahi, bizi zikrinlə ləzzət alanlardan elə. Bu Peyğəmbərin duasıdır. Görün nə gözəl bu dindir, bu din. Allaha deyir, mənə ləzzət ver, ləzzət ver. Allahdan başqa şey istəmir. Mən də sizə deyirəm Ramazan ayında heç nə istəməyək. Gərək, ay Allah, mənə ləzzət ver, ləzzətimi artır. Bir dənə də şey deyim, ürəyinizdə qalmasın. Deyəcəksiniz ki, bu bizim başımızı alladır, elə aparır ancaq namazın ləzzətindən, duanın ləzzətindən, orucun ləzzətindən danışır. Bəs dünyanın ləzzəti, bəs biz istəyirik filan Avropa ölkəsinə gedək, biz istəyirik ailəmizlə meşəyə gedək, bağa gedək, dağa gedək. Bəs bunlar nə olsun? Onların hamısını eləyin nuşu canlıqla. Allaha and olsun bu şeylərdən ləzzət alan insanların səfərlərinin də ləzzəti başqadır. Dostlarla gəzməklərinin də ləzzəti başqadır. Həmin o işləri daha ali keyfiyyətlə görün. O bir ləzzətdir ki, bir mənbədən gəlir. Mənəvi şeylərdən süzülür, gəlir maddi şeylərə də. O bir ləzzətdir ki, kəsilir, kəsilir, bölünür, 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 gəlir hər şeyimizə əhatə eləyir, çörək yeməyimizə qədər, dostlarla danışmağımıza qədər, deyib gülməyimizə qədər. Ən şad insanlar, ən ləzzət alan, ünsiyyətdən ləzzət alan, səfərdən ləzzət alan, dilləri yol adamı, ən yol adamı olan adamlar o adamlardır ki, mənəviyyatları yaxşıdır. Qaraqabaq adam mənəviyyatda adam demək deyil. O dediyim şeylərdən ləzzət alsın, gör maddi şeylərdən ləzzət almır. Valla elə sənin arzuladığın o maddi ləzzətlərin onun üçün ləzzəti 100 dəfə sənin aldığından daha artıqdır. Odur ki, bu din ləzzət dinidir. Gəlin bu günlərdə 20 günümüz qalıb. Elə hey ləzzət istəyək Allahdan. Deyil, Allah, mən istəyirəm ləzzətlə yaşayam, mən istəyirəm ləzzətlə bəndəlik eləyəm, ləzzətlə gəzəm, ləzzətlə yiyəm. Elə hər cümlə özün başında ləzzət sözü olsun, şadlıq sözü olsun. Allah bu duanı qəbul eləsə, görün deyirlər həyat varmış. Bax, onu da biləcək ki, həyat varmış. Həqiqətən də bax bu dinin bizi dəvət elədiyi həyatdır.